Araz müştərilərini həyətləndirməkdə davam edir. Əsasən Piştaqda kassa toquşması ilə diqqətə gələn və barəsində az qala hər ay yüzlərlə şikayətlər ictimaiyyətəşdirilən Araz Marketdə məhsulların yararlılıq tarixi ilə bağlı oyunbazlıqlar da ənənəvi hal alıb. Araz marketlə şəbəkəsinin baş bilənləri o qədər irəli gediblər ki, məhsullarının satışını Allahın verdiyi aylıq müddətə zığışdıra bilmirlər və bu problemi özünə məxsus şəkildə çözürlər. Diazın təqdim etdiyi fotoda hər şey öz əksini tapıb. Əslində bu fotonu şərsiz də verə bilərdi, amma artıq ələnə halını aldığından güman edirik ki, bəlkə dediklərimiz Araz market rəhbərliyinə təsir edir. Fotodan da görürsünüz ki, iyun ayını 99 gündən hesablayıblar. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.